Çempion sadəcə güclü idmançı deyil, o həm də mütləq güclü bir şəxsiyyətdir. İdman tarixinin ən titullu idmançısı, 6 dəfə dünya çempionatının qızıl medalını qazanmış Rafael Ağayev Göstəri Radionun qonağıdır. Bir əfsanə ilə söhbət etmək təbii ki, maraqlıdır. Xoş gəlmisiniz. Çox sağ olun, Allah razı olsun. Necəsiz? Yaxşıyam, şükür olsun Allah'a. Düşünürüm ki, bundan da yaxşı olacaq. Çempion olmaq üçün insanın hansı keyfiyyəti mütləq olmalıdır? Çempion olmaq üçün insanın keyfiyyətlərindən, idman baxımından baxsaq, iradəsi olmalıdır, əzm olmalıdır. Loru dildə desək, nailiyyət əldə etdikdən sonra ulduz xəstəliyinə qapanmamalıdır, ulduz olmamalıdır. Ulduz ola bilər idmançı olaraq, amma ulduz xəstəliyinə heç zaman tutulmamalıdır və insan nəinki idmançı, insan həyatda nəyisə ürəkdən istəyərsə, gec-tez ona nail olur. Dünya arenaları, böyük tamaşaçı kütləsi və ulduzluqla, o xəstəliklə mübarizə aparmaq mənə elə gəlir ki, hər idmançının işi deyil də. Bir də var, sən özün o xəstəliyə tutulursan, bir də var, səni onsuz da sənin sevən fanatların ulduz kimi görür də, yəni sən onsuz da parlayırsan da. Bilirsiniz xan, biri var tamaşaçının qırağdan sizin ulduz kimi görməsi, bu tam başqa bir şeydir. Bu əslində çox gözəl bir şeydir və o zirvəyə çatmaq üçün görünməyən pərdə arxası o qədər əziyyətlər var ki, bunu tamaşaçılar, bunu insanlar bilmir. Onu ancaq ailəsi, idmançının özü və müəllimləri bilir. Amma siz dediniz, idmançının özü şəxsən ulduz xəstəliyinə tutulmaq bu artıq yəni heç bir yaxşı xüsusiyyət deyil və yaxşı nəticələrə də gətirib çıxarmaz. Təəssüflər olsun ki, Azərbaycanda 80% idmançıları bundan, yəni istəmək olar ki, ulduz da deyirlər, ulduz xəstəliyinə tutulurlar və özlərin dünyanın bir nömrəsi hesab edirlər, amma idmançı olmaqdan önəmli şeylər də var, çempion olmaqdan önəmli şeylər var ki, insan gərək birinci insan olsun, idmançı hər kəs ola bilər. Gözəl cümlədir. Güc insana niyə görə lazımdır? Bir sualın bir 5-6 başlı cavabları var, amma bir qısa bir şey deyərdim ki, şükürlər olsun ki, Allaha Rafaelin, necə deyərlər, muskulu, yəni ağlı muskulunda deyil də, yəni başa düşdüyünüz mənim istəyirəm, ağlı başında olacaq insandır və güc insana lazım olan yerdə istifadə etmək lazımdır. Məsələn, bir hissəsini deyim ki, idmançıya güc ona görə lazımdır ki, yəni qüvvət tərəfindən, fiziki tərəfindən güclü olmalıdır, amma beyni hər zaman güclü olmalıdır, səbir etməlidir. İnsan ümumiyyətlə birlikdə güclü olsa, o gec-tez nəticə verəcək. Ən dəhşətli zərbə hansıdır? Mike Tyson'ın fikirlərindən ibarət kitabı vərəkləyirdim bir dəfə. Orada belə bir cümlə yazılmışdı. O deyirdi ki, ən dəhşətli zərbə görmədiyiniz zərbədir. Bu idmana aiddir, mən biləm, bu yəni görünməz zərbə əlbəttə ki, boksla karatenin arasında fərqlər çoxdur. Boksda daha nakaut və nakdaun zərbələri çoxdur, amma karatədə bilirsiniz ki, 10 santı, 5 santı qalmış zərbələrə artıq xal verilir. Ona görə sözsüz ki, gözlənilməz zərbə sürpriz olur, çünki rəqibdən, məsəl üçün də gözləyirsən ki, rəqib ancaq sağ ayağından güclüdür, sağ ayağından zərbə vuracaq, amma sənsiz, necə deyərlər, onun üstündən məşq edir sol ayaqdan, gözlənilməz yerdən zərbə vuranda əlbəttə ki, gözlənilməz zərbə daha effekt olur. Yəqin ki, qulağınız çox eşidir, sizin yerinizdə olmaq istəyənlər çoxdur da. Hətta yəqin ki, bunu sizin üzünüzə də deyiblər ki, kaş ki, sənin yerində olardım da. Sizin yerinizdə olmağı xəyal edən şəxslərə nə demək istəyərdiniz? Sözsüz ki, insanda, ümumiyyətlə həyatda insanlarda özüm içi qarışıq, istəklər və arzular çox olur. İstəklər başqa bir şeydir, amma arzular, istəklər mən istəyərim ki, mənim samolyotum olsun, məsəl üçün, təyyarəm olsun, bu istəkdir. Amma arzular odur ki, arzulayırsan ki, mən dünya çempion olmaq istəyirəm və ya qabağıma məqsəd qoyursan və dünya çempion olursan, sözsüz ki, mən özümü dağa qaldırmıram, amma hər bir kəsin öz yolu var və mənim yolumda olmaq istəyənlər çox düz yolladı, həm idman baxımından, necə deyərəm, çalışsınlar, Rafael
ola bilməsələr də, amma ki hansısa bir nəticəni əldə edə bilərlər və ola bilər ki hansısa bir zamandan bir neçə illər, əsrlər sonra Rafaeldən də güclü bir karate çıxar və bunu bütün dünyaya sübut edər. Amma elə bir insan olacaqsa mən istəyərdim ki öz vətənimizdən Azərbaycanlı olsun. Əlbəttə ki. İdmançılar özünə güvənən, məqsəd yönlü, vaxta dəyər verən olurlar da. Vaxtınızı, gününüzü necə bölürsüz? Mən əslində vaxtımı, günümü sadə bir, necə deyirlər, çox insanlar necə mən deyil oluram, deməyəcəm ki, yox, mən nə bilim, belə oyanıram, elə eləyirəm, belə eləyirəm. Sadəcə olaraq oyanıram, səhər tezdən zamanım olanda, vaxtım olanda oğlumu oramalı dərs aparıram. Dərsdən çox sağ olun, birinci sinifdə oxuyur. Dərsdən sonra dərhal gedirəm məşqə, səhər məşqindən sonra evə qayıdıram, yaxud nahar. Yəni ki, evdə edirəm və yaxud dostlarımla restoranda edirəm və dərhal evə gəlirəm, 1-2 saat dincəlirəm. Məsələn, bu günləri yəni səhər məşq eləmişəm, məşqdən bura gəlmişəm, gedəcəm, yemək yiyəcəm və yeməkdən sonra paltarlarımı götürüb ikinci məşqə axşama hazırlaşacam. Bu doludur, situasiya, yəni gün doludur, yəni, da, gün doludur və çox zamanlarımı filmlərə və futbola və filmlərə çox baxıram. Mən futbolu dəhşət sevirəm. Mən deyirəm ki, bəli, 7 yaşım. Necə futbolçu olmadı? Əslində mən atam futbolçu olub 25 il. Mən də istəyərdim ki, futbolçu olum. Amma uşaqlıqda mən çox Bruce Lee-nin klonlarına baxaraq bu idmana gəlmişəm və çox sevmişəm və dəcəl olmuşam uşaqlıqdan dalaşmağı, yəni evdə də, küçədə də dalaşmağı çox sevirdim. Yəni 6-7 yaşımda bu haqq ədalət bir savaşı olurdu, yoxsa cığallıq savaşı olurdu? Mənə çox maraqlıdır. Yox, ədalət yəni olurdu. Yəni, uşaqlıqda 6-7 yaşında... Bir də dost qormaq üçün, məhlə qormaq bəli, üçün, bunlar çox ödəmlidir. Bəli, topun üstündə, futbolun üstündə belə dostlarımın üstündə dalaşırdın. Amma sözsüz ki, futbolçu olmaq istəmişəm. Hətta 19 yaşımda mən Alex Piamonti var, dünyanın, yəni ki, o zamanlarda dünyanın bir nümrəli olan idmançısı idi, fransız idi və anası erməni idi. Onun dünyada 9 il Avropa çempionatında udan olmamışdı və dünyada bir nömrəli idmançı idi. Mən onu utduqdan sonra hətta karateni buraxıb futbolla məşğul olmaq istədim. Amma sonradan fikrim dəyişdi və heç də peşman deyiləm. Amma yenidən dünyaya gəlsəydim belə bir sual olsaydı ki, sözsüz ki, bu qeyri-mümkandı və elə bir şey olsaydı, mən karatenin əvəzinə futbolu seçərdim. Futbol mənim üçün dünyada bir nömrəli idmandı. Amma ki, öz idmanım mənim üçün də, yəni, İnşallah, bəlkə Ramalda siz öz arzunuzu tamamlayarsınız. Futbolçu atası olmaq da gözəl bir hissidir. Əlbəttə ki, istəyərəm ki, futbolçu olsun. Hətta artıq futbola yazdırmışam. 7 yaşı var. O qədər həvəsi olmasa da, mən çalışıram ki, müəllimimlə danışıram ki, gələcəkdə futbolçu olsun. İdmanda da tələlər varmı? Tələlər həmişə var, istəyər idmanda, istəyər hər bir işdə. Və o tələlərin olmağı bir, necə deyərdim, elə insanlar var ki, onlara xeyirdir. Niyə görə? Özü özlüyündə başlayır işləməyə, amma elə insanlar var ki, tələyə düşür və ondan, necə deyərlər, məğlub olur və dayanır və tələlər həmişə var. Həyatda hər şey gözəl olsaydı, hər şey vaxtı-vaxtında biz istədiyimiz kimi olsaydı, həyat çox və hamı gözəl insan nağıllara olsaydı. Nağıllara bənziyərdir. Nağıldan da əlavə həyat çox maraqsız olardı. Amma həyatda, yəni ki, Allahdan biz çox bilə bilmərik. Allah Taala hər bir insanın qabağına müayinələr və sınaqlar çıxardır. Mən düşünürəm ki, o tələlər də bu həyatda bizim sınaqlarımızdır. Allah Taala da hər bir insana verəcək yükü, yəni çəkəcək yükü verir və mən həyatımdan razıyam və nə qədər tələlər olsa da mən Allahıma bağlanıram. Ona görə Allah mənə həmişə kömək olur. Onda bir qısa dua edək də, sınaqlarımız olsun. Təbii ki, insanlıq yaşayırıq həyatda, robot deyilik. Amma önəmli olan odur ki, bu sınaqlardan alnı açıq, üzü ağ çıxaq. Hər ringə çıxanda bəs nə hiss edirsiniz? Əminlik, həyəcan, yoxsa nə? Ümumiyyətlə, hər tatamiyə çıxanda, istəyir kombat karatədə və istəyir VKF-də, hansısa bir yarışa çıxanda, sözsüz ki, Allahla aramızda söhbət olur. Yəni, necə? Yəni, Allaha dua edirəm və Allahdan qələbə qazanmağımı və heç zaman kiminsə qarşısında məni necə aşağı düşürtməyini istəmirəm. Amma idmançı məğlub ola da bilər, qələbə qazana da bilər. Bir idmançı yüksəklikdən aşağı düşməlidir ki, yüksəkliyin dəyərini bilsin. Və ondan sonra həyəcan hər bir idmançı da olur. Həmişə qeyd edirəm danışdığım verilişlərdə ki, həyəcan iki cür olur. Var, həyəcanlanırsan ki, sən dünyanın bir nömrəsisən və düşürsən hansısa bir gənc bir idmançı ilə və onu
heç kəs tanımır. Onun müəllimi ona deyir ki, çıx 7-0, 8-0 da uduzsan, bu sənin üçün bir dənə, necə deyərlər, mərhələdir. Bəli. Yəni ki, Ağ Ev Rafaeli uduzdun, amma sən Ağ Ev Rafaeli olaraq düşünürsən ki, hər zaman qalib olmursan, hər zaman səni bilirlər. İnsanlar başa düşmür ki, yaş keçir, yaşlaşırsan idman baxımından bu cür bir şeylər olur. Birini qeyd etdim, ikinci isə qorxu həyəcanlıdır. Əgər bir idmançıda qorxu həyəcanı varsa, mən ona məsləhət bilərdim ki, idmanla sağollaşsın və özünə aid olan işlərlə məşğul olsun. Çünki bir idmançıda qorxu varsa, yəni ürəkdən qorxu varsa, yəni ki, mən düşünürəm ki, o idmançı heç zaman, yəni, ola bilər hansısa bir yarışda ikinci, üçüncü və yaxud birinci ola bilər, amma heç zaman zirvələrdə qala bilməz. Yeri gəlmişkən, gün gələcək ki, Rafael, siz də idmanla sağollaşacaqsınız da. Bununla bağlı həyata dair nəsə planlar var? Bu barədə sözsüz ki, boş vaxtlarımda axır zamanlar düşünürəm ki, idmandan getdikdən sonra necə olacaq. Profesional karatedən, yəni mən uzaqlaşa bilərəm, amma Allah təalanın mənə nə qədər canım sağlamdır, nəfəs veribsə, mən daim məşqlərimi davam edəcəm. Pedagog kimi fəaliyyət göstərəcəm. Bəli, formada qalmaq üçün və sözsüz ki, mənim Qara Birlən klubum var. Orada mənim, necə deyirlər, 16-17 yaşa qədər mənim Avropa çempionlarım var, dünyada üçüncü yer tutmuş tələbələrim var və düşünürəm ki, idmandan sonra daha da hansısa bir işlərlə məşğul ola bilərəm, balaca bizneslə falan. İnşallah ki, yaxşı olar. Biraz əvvəl çox yaxşı bir nüansa toxundunuz ki, idmanla, profesional idmanla təbii ki, karate ilə bir gün sağollaşaram, amma formada qalmaq üçün. Bəli, təbii, idman artıq sizin həyat tərzinizdir də. Misal üçün, bəzən də qınaqlar idmançılar arasında buna görə olur, qidalanma ilə bağlı ki, qidalanmaları düzgün deyil. Bu da haçan ortalığa çıxır, udanda yox. Uduzanda. Uduzanda. Fərqi yoxdur futbolda, karatedə, digər idman növlərində. Heç bir fərqi yoxdur. Məğlubiyyət olan kimi deyirlər, bunlar düzgün qidalanmırlar da. Necədir münasibətiniz ümumiyyətlə idmançının qidalanmağına, formada qalmağına? Məndə ən böyük problem mənsə öz, necə deyərlər, planımdan, proqramımdan danışsa, siz bəlkə də inanmazsınız. Ən önəmli şeylərdən biri yeməkdir və yuxu problemidir. Yuxu hər zaman yatmaq lazımdır. Amma mən heç kimə məsləhət görmürəm ki, gec yatsın, insanlar gec yatsın, yəni idmançılar. Amma mən özüm hardasa 15 ilə yaxındır ki, gecə 3-də, 4-də yatıram və səhər saat 8-də, 8-in yarısı oyanıram. Bu məndə, yəni hara getdim, bu belədir. Və yemək böyük rol oynuyor. Biz necə dəstək almırsınız bununla bağlı? Dəstək almıram deyəndə, əlbəttə ki, bir-iki dəfə dərman istifadə etmişəm, amma görürəm ki, yox da istəmirəm. Amma ki, düşünürəm ki, sözsüz ki, nəinki uduzanda qidadan danışırlar. Ümumiyyətlə, bir dəfə uduzdunsa, sən millətin gözündə vətən xaini olursan. Əksər idmançıların əsas psixoloji problemi nə olur? İdmançıların hamının adından danışa bilmərəm. Çünki mən hamının içində deyiləm, heç kimi çox insanların beynini bilmirəm. Məsələn, adam var musiqi ilə hazırlaşır döyüşə, adam var musiqi eşitəndə istəmir sakitliyi. Məsələn, adam var qaranlığı xoşlayır, adam var işıqlığı xoşlayır. Ona görə hamı individualdır da, fərdidir yəni. Fərdi, bəli. Yəni heç kimin adından cavab verə bilmərəm. Gizli istedadınız varmı? Məsələn, gizli istedadım. Bəlkə bir qəşəng rəsm əsərləri çəkə bilirsiniz. Bəlkə fortepianoda ifa edə bilirsiniz. Yox, yəni sırf karate. Nə bildiyim varsa, hər şey göz qabağında. Bəlkə yaxşı qəzəlləri yadınızda saxlayıb deyə bilirsiniz. Şeirə həvəsiniz. Yox, yox. Mən ümumiyyətlə rəqs. Rəqs, elə güclü rəqs yox, hamı kimi mən də oynayırdım. Amma bir nəsə olmalıdır istedadla bağlı. Orada həyatın, insanın relaks variantıdır da. Valla, yox, relaks oluram. Məsələn, PlayStation dostlarımla oynayıram. Məsələn, ürəyim istəyən... Bu da bir istedaddır da. Yox, ona istedad bilməz deyim, yox. Relaks deyəndə... Yaxşı oynayırsınız. Məsəl üçün, mən elə oğlan var ki, oynaya bilmir də. 50 yaşı da olur, heç oynaya bilmir. Elə qalsa futbol deyərdim ki, azmaz istedadım var. Tənbəl çempion olur. Yəni, bu da mı şans məsələsidir? Tənbəl idi, amma çempion oldu. Və tənbəl aparıcı olur? Məncə olur, amma nailiyyətləri olmur. Hə, çünki məncə də ola bilər. Çünki elədir ki, aparıcılığın, yəni mən gördüyüm tərəfi, yəni danışmaq və istedad olmalıdır. Onu danışmağa hər adam danışa bilməz. Bizdə də tənbəl çempion ola bilməz. Məncə ola bilməz. Rafael Ağayevin nailiyyətlərini indiki karateçilərimizdən kim təkrarlaya bilər? Yəni, sizdən sonra bu yeri kim tutar? Yoxsa uzun illər boş qalacaq? Nə düşünürsünüz?
açıq, aydın desək, heç kim. Bu iki mənalı bir şeydir. Xahiş edirəm, bunu kəsməzsiniz, bunu verərsiniz. Niyə görə verə bilməzlər? Çünki mənim nailiyyətlərim, olimpiya ikincisiyəm. İndi də karate olimpiya idmanı növü deyil. Neçənci ildə girə-girməyə, onu Allah. 2032-yə qədər hələ bir şey yox. Səhv etmirəmsə, bir dəfə olub da, bəli, o da Yaponiyada. Bəli, bir dəfə olub, bəli, və oğlanlardan mən və... O da, çünki həm də ora karatenin vətəni sayılır. Bəli, bəli, bir dəfə olub, orada Irina Zaretska ikinci olub və mən ikinci olmuşam. Sonra Firdosi Fərzəliyev orada iştirak edib. Ona qaldıqda 5 dəfə dünya çempionuyam və bir dünya çempionatında 2 dəfə qızıl medal aldığımdan həm absolut, yəni bütün çəkilərin çempionu olmuşam və 3 çəkimdə çempion olmuşam. Ona görə rekordumu qırmaq çətin məsələdir və karateyə belə baxımla, yəni ki, diqqət baxımından, yəni ki, həm maaşı olsun, həm vitamini olsun, həm yığma komandanın harasa gedib məşqləri olsun deyə ona görə belə rezultat heç vaxt ola bilməz. Bir idmançıya dəyər vermək lazımdır. Söhbət Rafael Ağayevdən gedmir. Azərbaycanın yığma komandasına dəyər vermək lazımdır. 100 manatla, 200 manatla və yaxud mən illərdir maaş alırdım, bugünkü mənim maaşımı kəsiblərsə bu heç vaxt, düzdür, mənim başqa yerdən gəlirim ola bilər, amma bu mənim şəxsi öz... Amma stimul, stimul söhbəti var. Stimul, əlbəttə ki, sən, məsəl üçün, bugünkü gün Karate Federasiyası dünya çempionuna 500 man pul verir. Normal dostlar yığışıb gedəndə, normal bir restoranda yeyib içəndə, haradasa 400-500 man pul edir. Oğlan var, yığma komandada bizdə kvartirant qalır, heç özümdən danışmam. Kvartirant qalır, 300 manat maaş verirlər, bu ailəsini saxlasın, yoxsa necə olmalıdır? Bu diqqətlər olmalıdır ki, ortaya da nəticə çıxsın, ciddi şəkildə karateyə dəstək lazımdır, həm mənəvi, həm fiziki və mən bir karateist olaraq hər zaman, əgər imkan verərlərsə, mən gənclərimizə və karateyə, necə deyərlər, kömək etməyə hər zaman hazırım. Təbii ki, mən bir idman jurnalisti olmadığım üçün sizin titulları dəqiqliklə saya bilmirəm. Ona görə də ümumi deyirəm də. Gəlin bir sizi titullarla təqdim edək də. Özünüz daha doğrusu mənə kömək edin. Misal üçün, mən dedim, 6 dəfə dünya çempionatının qızıl medalını qazanmışsınız. Gəlin, başlayırıq, necə bitiririk? Qoy, mən deyim, siz də bilin, qoy, hamı da bilsin. VKF, yəni Dünya Karate Federasiyası, World Karate Federation, bundan Azərbaycanda yox, ümumiyyətlə, dünya nə vaxt karate işitmişsə, min neçənci illərdən bura qədər 5 dəfə dünya çempionu tək mənəm, bütün dünyada. Başqa növlərdə demirəm, çünki demirəm başqa növlərdə. 11 dəfə Avropa çempionuyam, yay olimpiya oyunlarının gümüş, yəni ikinci yerə layiq görülmüşəm. 5 dəfə VKF üzrə dünya çempionum, kombat karate, bu artıq karatenin başqa bir növüdür, profesional, bu MMA-ya daha yaxındır, oradan dünya çempionuyam, Avropa oyunlarının qızıl medalçısıyam, dünya oyunlarının qızıl medalçısıyam, tələbələr arasında VKF üzrə dünya çempionuyam, İslam oyunlarının 2 qat qızıl mükafatçısıyam, gümüşləri və bürüncləri demirəm. Bir sözlə, indiyənə qədər karatedə nə rezultat varsa, nə nəticə varsa, bütün nəticələrdən, yəni yerim var. Yəni, bundan oyuna yoxdur ki, məsələndir, amma kimsə arzu eləyə bilər, amma kimsə mənə desin ki, sən görüm, filan çempion olasın. Yəni, bütün medallar var, şükürlər olsun Allaha. Və VKF-ə yeni qayıtmışam, artıq 20 gündə, 15 gündə qayıtmışam, məşqləri eləyirəm. Bəlkə də mənim heç yığma komandanın məşqçi Şahin Atamamın xəbəri var və federasiyanın bilmirəm xəbəri var ya yoxsa. Və mənim öz hər bir insanın qabağında iradəsi və bütün çeldə, necə deyərlər, arzuları var, məqsədi var və hələ ki, açıqlamaq istəmirəm, gənəl Avropa çempionatı bir dənə ölkədədir. Əgər dövlət şəklində ora icazə verirlərsə getməyə və ora gedib qızıl medal qazanmaq istəyirəm. Bu yarış Ermənistanda olacaq və ona görə ora icazə olarsa, yəni karate yığması ora gedərsə, məhz 3 ildən sonra buna görə qayıtmışam karateyə və nənk orada iştirak eləmək, orada Azərbaycan bayrağın yüksəkləri qaldırır və bütün Avropanı və sözsüz ki, o erməniləri ayaq üstə saxlamaq istəyirəm. İnşallah. Allah razı olsun. Mən elə bu andan etibarən sizin üçün dua etməyə başlayacaq. Allah razı olsun. Əslində, bunu heç yerdə demirəm. Hər ağızda bir dua var da, yəni. İnşallah ki, xeyirlisi ilə Allah qəbul edir. O gün olsun ki, oradan qızıl medal qazanım və yenidən burada görüşək və bunu işıqlandıraq, qeyd edək, o hissləri bölüşək. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Çox səmimi, gözəl söhbətimiz alındı.
vaxt ayırıb gəldiyiniz üçün sizə xüsusi təşəkkür edirəm və qeyd etdiyimiz kimi növbəti görüşümüz, yəni kamera qarşısında elə bu uğuru bölüşməyə olar. İnşallah. Çox sağ olun. Qonağım Azərbaycan Karate Federasiyasının vitse-prezidenti Rafael Ağayev idi. Göstərirdi radio. Sağ olun, salamat qalın.